Yəni genetik modifikasiya olmuş orqanizmlər nə deməkdir? Bu orqanizmlər müxtəlif deməli gen mühəndisliyinin müxtəlif yolları ilə, üsulları ilə orqanizmə kənar genlərin istəyir bitki, istəyir heyvanın başqa orqanizmlərin genlərinin daxil edilməsi ilə yaranan orqanizmlərdir. Adətən belə dəyişikliklər elmi və yaxud təsərrüfat məqsədi ilə aparılır. Bunlar genetik modifikasiya olmuş orqanizmlər adətən öz keyfiyyətləri, xüsusiyyətləri ilə fərqlənirlər. Yəni onun barədə geniş biz söhbət aparacağıq. Bu dəqiqə transgen orqanizmlər bütün ölkələrdə görəcək ki, bütün dünyada demək olar bir çox ölkələrdə genetik modifikasiya olmuş orqanizmlərdən istifadə olunur. Orqanizmlər və onların məhsullarından. Məsələn, adi gündəlik həyatımızda yəqin ki, siz biber, müxtəlif təsərrüfat, kənd təsərrüfatı məhsulları alırsınız. Onlarda bir dəyişiklik hiss eləmişsiniz uşaqlar. Məsələn, pomidordur, biberdir, nə bilim, çiyələkdir. Bir hiss eləmişsiniz xarici görünüşündə və yaxud dadında. Var elə bir şey. Müşahidə eləyən var mı? Var, var müəllim, olur. Həm görüntüsündə fərq var, həm də ki, dadında fərqli var. Ay, sağ ol. Görürsünüz, indi pomidorlar elə bir xüsusiyyət qazanıb ki, təsəvvür eləyin ki, adətən pomidor 1-2 gün qalan kimi xarab olur. Həftə ilə qalır. Eləcə də meyvələr. Alma 2 aya qədər qala bilir. Mən şəxsən özüm müşahidə, ay yarıma qədər alma nə büzüşdü, nə xarab oldu. Pomidor da elə. Görürsünüz ki, bıçaqla kəsirsiniz, qabığı o dərəcədə qalındı ki, eyni cürə biber, indi gündəlik həyat, kartof da eyni cürə. Bax, bunlar hamısı genetik modifikasiya olunmuş məhsullardır. Yəni, bunların, məsələn, tərəvəzlərin əsasən tez xarab olduğu üçün onların xərçəngin genləri, buğma ayaqlardan xərçəngin genlərinin, yəni xitin örtüyünün bərpa edən genlər həmin pomidorun genotipinə əlavə olunub. Belə modifikasiya olunmuş məhsul, genetik modifikasiya olunmuş məhsul alınır. Bəli, bəli, üzr istəyirəm çox-çox. Biz bəzən acı biber alırıq da, baxırıq ki, uzundur. Yəni, bəli. Yaxşıdır da, alırıq amma şirin çıxır da. Bu da ona görə ola bilər, yəni dediyiniz əsasən. O da ola bilər. Yəni, onun, ola bilər ki, modifikasiya eləmiş məhsuldur. Yəni, onun ki, uzun müddət qalmasına kömək eləyən, hansısa gen əlavə eləyəndə, təbiidir ki, onun tərkibində də, kimyəvi tərkibində dəyişdirə bilir. Ola bilər. İndi gəlin, tanış olaq. Görək bu, genetik modifikasiya olmuş məhsullar nə zaman yaranıb, nə məqsədlə yaranıb və onların indi bütün dünyada bu problem var. Onun xeyrinə və yaxud əleyhinə, leyhinə, əleyhinə müxtəlif fikirlər var. Biz onu bir tədqiqatçı kimi araşdırmalıyıq. Genetik modifikasiya olmuş məhsullar ilk dəfə tütün bitkisi üzərində transgen bitkilərdən, yəni xüsusi deməli sortlar alındı ki, tütün sortları 83-cü ildə alınıb. Bu mikroorqanizmlərdən adətən baxırsınız, transgen. Siz slaytları görə bilirsiniz? Görə bilirəm, bəli, müəllim, görürəm. Ay, sağ ol. İndi baxın, həmin slaytda mən vermişəm. İlk transgen bitkilər deməli 1983-cü ildə əldə edilib. Bu bitkilər tütün bitkilərinin virus infeksiyasına davamlılığı ilə davamlı olması üçün bu deməli sortlar yaranılıb və uğurla sınaqdan keçib artıq 86-cı ildə bundan kənd təsərrüfatı məqsədi üçün istifadə edilməyə başlanıb. İyi transgen məhsullar ümumiyyətlə satışa çıxarılıb 94-cü ildə ABŞ-da. Baxın, Kaligen firması tərəfindən gec yetişən pomidor növüdür. Sour, görürsünüz, flavor, sour pomidor növü olub. Yəni bu gec yetişib və gec də xarab olan. Sonra herbisidlərə davamlı soyalar
ilk dəfə yetişdirilib, məhsul buraxılıb artıq satışa. Bir iki ildə biotexnoloji firmalar bazarda genetik cəhətdən dəyişdirilmiş bitkilərin hamısı da təqdim ediblər. Yəni 94-cü ildən başlayaraq. Bura aiddir. Bura aiddir, baxırsınız. Pomidor, qarğıdalı, kartof, tütün, soya, turp, pambıq və s. deməli məhsullar. Transgen pomidorlar, baxırsınız. Yəni bunlar əsas nədir? Bakteriyosidə qarşı davamlı görsüz şəkildə gəlir. Bu bakteriyozis xəstəliyinə qarşı davamlı sort alınıb. Solda görürsünüz transgen pomidordur. Görürsünüz necə böyükdür, geniş. Çünki o xəstəliyə artıq davamlıdır, bakterial xəstəliyə. Sağdakı isə adi bitkidir və ona görə onun inkişafı zəifdir. Heyvanların yetişdirilməsində də müxtəlif nailiyyətlər var. Baxın, bir il ərzində transgen qızıl balıq, bizdə də bilirsiniz ki, var sularda, adi halda 10-11 dəfə böyüyür. Tilapia adi balığı 1,5-2 dəfə böyütür. Bax, burada transgen, aşağıda transgen balıq göstərilir, qızıl balıq. Görürsünüz, yuxarıda isə adi balıqdır. Görün, neçə dəfə ondan böyükdür. Görürsünüz. Bax, belə. Sonra inəklər, transgen inəklər yaradıldı. Bunların südündən körpələri, xəstə zəifləmiş insanları qidalandırmaq üçün zərəri olan insan laktoferrin zülalı var. Bilirsiniz ki, xüsusən zəiflədilmiş uşaqlarda südü mənimsəmək üçün bəzi hallarda bu laktoferrin zülalı az olur. Bu da uşağın inkişafına təbiidir ki, mənfi təsir edir. Deməli, görün, bu transgen inəyin hüceyrələrinə nə olub? Həmin zülalı sintezləyən gen daxil edilib embriyonuna və o bu formada yetişdirilib. Nəticədə o başlayır həmin fermenti, zülal fermentini ifraz etməyə. 2007-ci ildə görürsünüz LAK1, LAK2 ilk transgen keçilər dünyaya gəlib. Bunların da məqsədi həmin laktoferrin geninin daşıcısı olmasıdır. 2009-cu ilin yazında 4 dişi keçi və 8 erkək keçi doğuldu. Nəsillərin yarısı insan laktoferrin geninin daşıyıcıları oldu. Yəni bunların südündən müalicəvi məqsəd üçün uşaqlara vermək olur. 90-cı illərin əvvəlində Rusiya Elmlər Akademiyasının Gen Biologiya İnstitutunda himasin geni daşıyan toyuqlar yaradıldı. Üzr istəyirəm, qoyunlar yaradıldı. Bu mövsümdə bir qoyundan 30 ton pendir hazırlamaq üçün kifayət qədər ferment almaq olur. Yəni, həmin himasin fermenti pendir istehsalında çox əhəmiyyətli, həmin südün tərkibində olan, qoyunların südün tərkibində olan qoyunlardan alınan süddən o fermenti pendiri almaq çox yüksək görsüz göstərici verir. Eyni zamanda Rusiyada somatotropin hormonu daşıyan, yəni böyümə hormonu daşıyan donuzlar əldə edildi. Bu donuzlar da təbiidir ki, çəkiyi ölçücə adi donuzlardan dəfələrlə böyük olur. 2005-ci ildə isə Kaliforniyada firmada insanın prostat xərçənginə qarşı toyuq yumurtalarında antitellər alındı. Yəni toyuğun yenə embriyonuna prostat xərçənginə qarşı olan antitellər daxil edildi. Yəni antitellər sintez eləyən genlər əlavə olundu. Və nəticədə həmin toyuqların yumurtalarında həmin antitellər daşıyır və ondan da adətən prostat xərçənginə qarşı müalicədə rahat istifadə eləmək olur. 2005-ci ildə İngiltərədə görürsünüz. Amerika şirkəti Russell İnstitutu ilə birlikdə dəri xərçənginin bir növ olan melanomaya qarşı transgen yumurtanın zülalında antitel aldılar. Melanoma da bilirsiniz, müxtəlif xallardır, xərçəng meyilli xallardır. Bax, ona qarşı mübarizədə xüsusi zülal
antiteller ifraz olunur ki, sintez olunur ki və həmin maddənin olması da dəri xərçəngi ilə mübarizədə çox güclü kömək edir. Bu da eyni cürə toyuğun yumurtasında həmin deməli gen əlavə olundu. O ona qarşı zülal sintez eləyən, antitel sintez eləyən gen əlavə olundu. Nəticədə toyuq həmin antitelləri sintez edə bildi. Hal-hazırda biotexnoloji məhsullar dünyanın bütün ölkələrinin 1/4-ünü təşkil edir. Baxaq. Hansı ölkələrdir ki, burada görürsüz xəritəyə. Diqqətlə baxın. Hansı ölkələrdə icazə verilir? Baxırsınız. Amerika'da Venezuela'da görürsüz qırmızı ilə işarə olunub, qadağan olunmuş. Daha doğrusu Venezuela'dır. Bu xəritə göstərilir, icazə veriləndir, qadağan olunandır. Başqalarının haqqında isə ölkələr haqqında məlumat yoxdur, boz rəngdə olan. Görürsünüz, Venezuela icazə vermir. Sonra Əlcəzair, Benin, görürsünüz, Avropada Polşadır, Avstriyadır, xəritədə yerini görürsünüz. Yunanistandır, sonra Taylanddır. Bu ölkələr, görürsünüz, qırmızı rəngdədir, bu ölkələr genetik modifikasiya olmuş məhsullardan istifadəyə qəti icazə vermir. İndi görəcəyik ki, onun müsbət və mənfi cəhətləri nədən ibarətdir. Baxın, genetik modifikasiya olmuş məhsullar barədə uzun yəni mübahisələr gedir. Bu mübahisələrin də müxtəlif deməli, müsbət və mənfi cəhətləri var. 2000 təxminən 13-cü ildə Respublikada ilk beynəlxalq humanitar forum keçirildi və Azərbaycandan universitetdən nümayəndə kimi 5-6 yəni mütəxəssis kimi mən də dəvət olmuşdum. Bura bütün dünyanın keçmiş hökumət rəhbərləri, eyni zamanda 36 Nobel mükafatı almış alimlər və dünyanın aparıcı genetika elmləri üzrə mütəxəssislər orada həmin humanitar forumda iştirak edirlər. Və orada çox Yaponiya, eləcə də Amerikada çox böyük alimlər arasında polemika, yəni mübahisə belə deyək, getdi və onların bir qismi genetik modifikasiya olunmuş məhsulların insan orqanizmə ziyanını sübut etməyə çalışırdı. Digəri isə həmin genlərin orqanizmə təsir etmədiklərini sübut eləməyə çalışırdı. Ümumiyyətlə, bayaq saydığımızda gördüyümüz kimi bu müxtəlif məqsədlər, elmi məqsədlər üçün gördüyünüz necə istifadə olunur. Tibbi məqsədlər üçün gördüyünüz, yəni müxtəlif xəstələrin müalicəsi üçün istifadə oluna bilir. Eyni zamanda biz deyə bilərik ki, deməli, insan insulini genetik modifikasiya olunmuş artıq bakteriyalardan sənaye miksiyasında alınır. Kənd təsərrüfatında da gördüyünüz kimi pomidordakı kimi müxtəlif xəstəliklərə, sonra zərər vericilərə qarşı davamlı olan sortlar yaradılır. Heyvandarlıqda isə daha çox məhsuldar olmaq məqsədi ilə müxtəlif sortlar yaradılır və bunlardan da təbiidir ki, kənd təsərrüfatında bunların çox böyük əhəmiyyəti vardır. Bundan başqa müxtəlif məqsədlərlə də istifadə olunur. Məsələn, belə deyək, gen mühəndisliyin yolu ilə çox maraqlıdır ki, akvarium balıq var, Danio Peririo. Bax, həmin balıqda elə bir genetik modifikasiya olunmuş gen daxil olunub ki, bu gen fluoresensiya edici qabiliyyətə malikdir. Yəni, balıqlar işığı keçirdirsən, axşam tərəfi balıqlar başlayırlar müxtəlif rənglərə. Mavi, çəhrayı, bənövşəyi rənglərə belə bərq vururlar bu balıqlar. Rəngə fluoresensiya qabiliyyəti var. O da bilirsiniz, rəngin dəyişməsidir. Bax, belə formalarda bunlar istifadə olunur. İndi gələk görək bu məhsulların, gəlin bir müzakirə aparaq. Görək ki, bunun müsbət, mənfi cəhəti biz nədə görürük? Hə, gəlin soruşaq. Mən sizdən soruşuram, bu genetik modifikasiya olmuş məhsullara münasibətiniz necədir?
Fikirlərinizi zəhmət olmaqda bildirin. Mənim fikrimcə yarı-yarı deyək, çünki bir-birin kompensasiya edir. Mənfi cəhət də var, müsbət cəhət də. Yarı-yarı baxıram buna. Məsələn, tibb sahəsində, xəstəliklər müalicəsində müsbət kimi baxıram. Evet. Amma qidalara vurulmasına kimi mənfi baxıram. Evet. O, bəli. Bəli. Buyurun. Sağ ol, mənim. Mən də Türkiyəndən razılaşıram. Məsələn, biz bunu iki cürə götürə bilərik. Məsələn, toç pambıq bitkisində istifadə olunarsa, yəni müsbət bir şey olar, amma yeyiləsi məhsullardır, amma mənfi kimidir. Amma biz bəli, qida məhsullarında müsbətdir. Ancaq götürsək biz bunu, məsələn, başqa bitkilərdə istifadə eləsək, məncə müsbətdir. Ona görə də təkcə mənfi deyə bilmərəm mən. Hər iki ola bilər. Buyurun. Başqa fikirləri alın. Mən demək istəyirdim ki, bu əgər insan orqanizminə təsiri, mənfi təsiri əgər aşkarlanmayıbsa, təsdiqlənməyibsa, məncə qidalara vurulmasına görə mənfi ola bilər ki, əsasən də əgər o geni dəyişilirsə, bu müsbət istiqamətdə dəyişilir və əgər bu insan orqanizminə də mənfi təsiri təsdiqlənməyibsə, məncə istifadə olunması mal deyil, müsbət olmazdır. Çox sağ olun. Sonra başqa kimin fikri var? Gəlin müzakirə edək. Ayşənin fikrinə əlavə edə bilərəm. Buyurun, buyurun. Məsələn, Ayşən ki, o məsbət tərəfi varsa vurulmalı, amma bir şey də var da, insan orqanizmi hamıda eyni fərqlidir. Bəli. Əgər o vurulursa, onda insan orqanizmləri bir-bir nəzərdən keçirilməlidir. Çünki elə insan var, bir maddə vursan, ona başqa cür təsir göstərəcək. Amma başqa bir maddə, ki, başqa insana eyni şey vuranda, o eyni cavab verməyəcək. Bəli, tamam, müxtəlifdir. Düzgün fikir yürüdürsən. Bəli, məndə görə də onun qidalara vurulmağı düzgün deyil. Çünki təbiətdə hər şeyin ən saf və ən təmiz halı mövcud olur. Mənə görə artıq o insan əli dəyəndə öz təbii saflığını itirir. Ona görə saf halda o qidaları yemək məncə daha yaxşıdır insan orqanizmi üçün. Mən fidana qalmışam. Bəli, mən bilərəm. Mən yəni, o, məncə Allah hər şeyin ən yaxşısını yaradıb. Onu nə görəsə dəyişmək, içində nəsə qatmaq o qədər də yaxşı bir şey deyil məncə. Məlum olar, mən fikrimi bildirim. Buyurun, buyurun, dinləyirəm. Əslində, mən yoldaşlarıma qatılıram. Qida məhsullarında mənfi təsir göstərə bilər. Amma günümüzdə bilirik ki, insan nəsli artır, say çoxalır və normal olaraq bitən bitkilər öz, necə deyim, insanların tələbatını qarşılamır. Çox vaxt azlıq təşkil edir. Ona görə də bəzən, mənim fikrimcə, miqdarında düzgündür. Amma miqdarından əlavə istifadə edildiyi üçün mutasiyaya uğruyur və fəsadları artır. Əgər bunlar miqdarında istifadə olunsaydı, bu qədər qloballaşmazdı bu mövzu. Həddindən artıq istifadə olunduğu üçün bu qədər gözə çarpır məncə. Çox sağ olun o fikirlərinizə görə. Çox məzmunlu, doğrudan da dərin, əhatəli yəni fikir düşünürsünüz. Düşündüyünüzdə həqiqətən də çox haqlı, müsbət tərəfi var. İndi bunu başqa fikir yoxsa gəlin bir ümumi nəticə çıxardaq. Fikirlərinizi aldım deyəsən, elə? Baxaq. Deməli, bunun birinci biz gördüyümüz kimi müxtəlif tibbi, kənd təsərrüfatı məqsədi üçün geniş istifadə olunur. Ən böyük dünyada yer kürəsində bəşəriyyət qarşısında ən böyük problem bilirsiniz, qida çatışmamazlığı problemidir. Görürsünüz ki, hər neçə dəqiqədən bir Afrikada nə qədər insan aclıqdan, xüsusən uşaqlar aclıqdan məhv olur. Yəni, bəlkə bu gündə bizim başımıza gələn bu koronavirus bəlası bəlkə də bəşəriyyətin yaradıcının bizə bir mesajıdır. Yəni, insanlar o qədər, həqiqətən də hər birimiz o qədər yəni, bəşəriyyəti o insanlığa layiq olmayan, yəni özümüzün insanpərvər xüsusiyyətlərimizi o qədər itirmişik ki, nəticədə baxın, bir koronavirus bütün bəşəriyyəti diz çökdürdü. Və
Ve insanlar birbirlerine görürsüz yardım etmeye, kömek etmeye can atır. Sağ olsunlar, bizim ölkəmizdə de güzel insanlar var. Çok savab işler görürler. İnsanlara qıda çatdırırlar. Ama bu problem bir aylık, iki aylık problem deyir. Yani bütün bəşəriyyətdə bu problem var. Bu mənada qıda məhsullarının artırılması, yani məhsuldarlığının artırılması için genetik modifikasiya olmuş orqanizmlərdən istifadə olunur. Sonra boş sahələr bilirsiniz, yer kürəsində əkinə yararlı olmayan sahələr çoxdur. Hiç buradan rayona gedəndə yolda baxırsınız, nə qədər boş bizdə düzən sahələr var, görürsünüz. Görmüşsünüz mü maşından gedəndə? Mən də hər dəfə baxıram. Görürüm yollarda nə qədər əkindən, boz, çöl zonası kimi belə ağaclıqda, yaşılıqda məhrum ərazilər var. Çünki orada su varma görünür çətindir, torpaqlar münbit torpaqlar deyil. Və bu məqsədlə həmin o torpaq sahələrində iqtisadi cəhətdən istifadə eləmək üçün xüsusi sortlar yaradılır, genetik modifikasiya olmuş arqa bitki sortları yaradılır ki, həmin əlverişsiz şəraitdə inkişaf edə bilər. Bundan başqa, bayaq dediyimiz kimi insulin dərmanı preparatı misalında həddən çox bitkilərdən xüsusi dərman fermentlər, dərman istehsal edilə bilən bitki, heyvan orqanizmləri yaradılır. Və birinci növbədə də çalışırlar ki, yaradılan bitkilər, yəni transgen bitki və heyvan orqanizmləri viruslara, xəstəliklərə, zərər vericilərə qarşı çox dözümlü olsun. Ətraf mühitin çirklənməsinə qarşı dözümlü olsun. Bu işin müsbət cəhətidir. İndi gəlin baxaq mənfi cəhətinə. Yəni bayaq sizin çox düzgün ifadə elədiyiniz kimi genetik modifikasiya olmuş məhsullar, İnsanlar onu kısa müddətli istifadə edir, düzdür. Amma onun gələcək nəsillərə tamamilə təsirinin tamamilə öyrənməsi hələ başa çatmayıb. Bundan başqa, orqanizmə daxil olan genlər, transgen orqanizmdən orqanizmə daxil olan genlərin gələcəkdə başqa orqanizmə nəslə ötürmə qabiliyyəti ola bilərmi? Bu da sual altındadır. Yəni bunlar bunun mənfi tərəfi sayılır. Eyni zamanda müxtəlif xeyirli həşəratlar var ki, transgen bitkilərin tozcuqları ilə, hissələri ilə qidalandıqda bunlarda çox kütləvi ölüm halları bu müşahidə olunub. Deməli, onlara mənfi təsir edə bilir. İnsanlara gəldikdə isə bayaq qızımızın biri qeyd elədiyi kimi, bəli, hər insanda bir cür təsir göstərir. Amma müəyyən olunub ki, genetik modifikasiya olmuş məhsullar istifadə edildikdən sonra ümumiyyətlə yer kürəsi əhalisi arasında allergik reaksiyaların inkişafı və say miqdarı kəskin artıb. Və bir ən əsas problem isə hələ araşdırılır, yəni onun tam dəqiq elmi nəticəsi yoxdur, amma o fərziyələr üzərində işlənilir ki, ola bilər ki, həmin genlər və yax bir qızımızın da çox gözəl dediyi kimi hər şey təbii yaranılan təkamül nəticəsində əldə etdiyi genlər dəyişdirilməməlidir. Bu zaman müxtəlif fəsadlar verə bilər. Bax, öz sözünüzün nəticəsidir ki, bəli, həmin genlər dəyişdirildikdə müxtəlif mutasiyalar yarana bilər. Yəni, bu son nəticə deyil, yəni elmi tədqiqatın yekunu deyil. Bütün ölkələr, görürsünüz, gördüyümüz kimi bir neçə ölkələr tədqiqat nəticəsində bunlara icazə vermir istifadə eləməyə, gördünüz dünya xəritəsində. Bəzi ölkələr icazə verir və bəzi ölkələr isə buna hələ tədqiqatı aparmayıb. Amma hər halda ən inkişaf etmiş Avropa ölkələrində və genetik modifikasiya olmuş məhsullardan istifadə edəndə satışa çıxardılan ölkələrdə indi bizdə mən hələ görməmişəm, bir dəfə görmüşəm, o da hansısa paxlalı bilmədim vələmirdə idi deyəsən və yaxud düydə idi, nəyisə alanda marketdə gördüm orada yazılıb ki
Rusça bez GMO, yani genetik modifikasiya olunmamış məhsuldur. Amma əslində istəyir tərəvəz, istəyir meyvə, istəyir gündəlik qidalarımızda istifadə edilən məhsullarda mütləq sertifikat olmalıdır. Bütün dünya standartlarında belədir. Məsələn, Almanya'da da, Amerika'da da, Fransa'da, bütün Avropa, hətta Türkiye'nin özündə də mən orada gözümlə görmüşəm, mağazada qoyulur məhsul. O bir nə deyirlər, ekoloji təmiz məhsul, onun qiyməti genetik modifikasiya olmuş məhsuldan daha bahadır. Və bir tərəfdə də GMO, sən artıq öz seçimində hansını istəyirsən ala bilərsən. Yəni belə bir seçim hələ ki bizim respublikada belə kütləvi belə bir tendensiya yoxdur. Amma əslində olmalıdır. Yəni onu istəməyən adam almamalıdır. Yəni bu məsələ hələ açıq qalıb. Amma yəqin ki, biz dediyimiz o əks argumentlər hesablansa, yəni tədqiqatların nəticələri, statistikası ortaya çıxsa, məlum ola bilər ki, yəni bu həqiqətən də bir ziyanı var. Amma fakt odur ki, bəli, allergi xəstəliklər, müxtəlif mutasiyalar yaranır. O mutasiyaları da əlaqələndirmək mümkün olmur. Çox halda deyirlər, ekoloji şəraitin dəyişilməsi, bəzən normal ekoloji şəraitdə müxtəlif xərçəng xəstəlikləri yaranır. Gözəl şəraitdə yaşayan ölkələrdə insanların arasında geniş yayılır. Yəni bunun səbəbini və yaxud heç təsadüf olmayan genetik xəstəliklər əmələ gəlir. Adı hansı ki genetikada o xəstəliklər indi-indi meydana çıxır, səbəbini indi-indi araşdırırlar. Görün, bəşəriyyətdən indi deyək ki, genetika elmi hardasa 18-ci əsrdən, elmi cəhətdən 19-20-ci əsrdən güclü inkişaf eləyib. Amma 20-ci əsrdən bura qədər o xəstəliklərin statistikası yoxdur, yeni xəstəlik yaranır. Bax, belə bir problemlər var. Yəqin ki, o problemlərin zaman keçdikcə öz həllini tapa bilər. Buyurun, sualınız varsa dinləyirəm. Sizə verdiyim material bu qədərdir. Yəni bunlar da sizin mühazirələr sizdədir. Hamısını mənə elə gəlir, hazırlaşıb öyrənə biləcəksiniz. Buyurun, eşidirəm suallarınızı. Hə, suallarınız var mı? Yoxdur, müəllimə. Çünki müzakirə əsasında artıq sual ortadan qaldırılır. Yaxşı. Onda biz ikinci bir mövzumuzu da keçirik. Bununla bizim mühazirələrimiz yekunlaşır. Çünki bayrama düşür və ona görə də iki mühazirəni, daha doğrusu üç mühazirəni bir yerdə keçdik. Bugünlərin yeni bir, başqa bir mövzumuz olacaq. Genetik xəstəliklərin diaqnozu profilaktikasında nailiyyətlər. Genetikanın genetik xəstəliklərdə hansı mən bu materiallarda vermişəm tibbi genetikada, amma bir də istəyirəm ki, sizlə sonunu yekunlaşdıraq və bilək ki, hansı biz artıq bilirik ki, müxtəlif genetik xəstəliklər tibbi genetikada yeni bir elm sahəsidir 20-ci əsrdən yaranıb və burada müxtəlif indiyə qədər bunu bəzən yaracının bəlası bilirlər, müxtəlif səbəblərdən malicə olunmurdu. Ümumiyyətlə, genetik xəstəliklərin çoxu malicə olunmur. Amma elmi nailiyyət nəticəsində bəzi genetik xəstəliklərin diaqnozu qoyula bilir və profilaktikası nəticəsində o xəstəliklərin deməli, azad olmaq mümkün olur. Bunlar hansıdır? Fenilketonuriya və yaxud anadan gəlmə hipotiroidizm xəstəliyidir. Bu, yeni doğulmuş uşaqlarda olur. Bax, o xəstəliyi heç vaxtı müəyyən edilmək olmur. Yəni, sidiyin tərkibi, maddələr mübadiləsinin pozulması nəticəsində bu uşaqlar tələf olurlar. Amma indi həmin uşaqların yeni doğulan kütləvi müayinəsini aparmaq mümkün olur tibbi genetika nəticəsində. İrsin xəstəliklər inkişafında çatışmamazlığın prenatal diaqnozu, yəni doğulmamışdan öncəki bunlardır. Ultrasəsdir, amniosintez, yəni uşağın amniyon mayesindən bilirsiniz də götürülür. Xarion biopsiyadır. Sonra zülalların, döl ətrafı mayədə zülalların təyinidir. DNT diagnostikasıdır.
Və bunun nəticəsində artıq uşaq dünyaya gəlməmişdən onun irsi xəstəliklərinin olduğu müəyyən olunur. Və təbiidir ki, bu halda, yəni artıq siz savadlı mütəxəssis olduğunuz üçün bilməlisiniz ki, burada, yəni uşaqda bütün dünyada belədir. Çox böyük genetik xəstəliklər olanda, irsi xəstəliklər olanda o uşağın, yəni həkimlər tərəfindən, uşağın ana bətnindən götürülməsinə, məsələn, Avropa ölkələrində icazə var. Və o valideynin özünün istəyi ilə bəzi Avropa ölkələri icazə vermir dini baxımdan. Amma bəzilərində bu, yəni belə humanist bir hərəkət kimi, yəni əgər o uşaqda baxanda görünür, həkimin xüsusi konsilium nəticəsində sübut olanda ki, bu ağır genetik xəstəlikdir, bəzən embriyonun tam inkişaf eləməyibsə, onu aşağı, yəni hamiləliyin aşağı ilkin dövründə həmin uşağı ana bətnindən götürə bilirlər, embriyonu daha doğrusu. Ona görə də mütləq hamiləlik başlayan kimi mütləq həkim nəzarətində olmaq lazımdır. Çünki bu genetik xəstəliklə doğulan övladlar, uşaqlar, valideynin özü üçün böyük bir faciədir. Eyni zamanda uşaqlar üçün də böyük faciədir. Məsələn, mən bioloq kimi onun lehinəyəm, tərəfinəyəm ki, yəni bəşəriyyətə sağlam düzdür. İndi bizim dini cəhətdən deyirlər ki, uşağın 40 günü ana bətnində Allah Taala ona artıq ruhunu yerləşdirir. O artıq yəni canlı insandır. Ancaq ilk diaqnozu, yəni buna qədər diaqnoz, yəni o bundan sonra 40-dan sonra elə belə 2 aylığından sonra uşağın ümumiyyətlə 40 günlük ana bətnində olanda onun məhvi insan öldürməyə bərabərdir. Quran bizim İslam aləmimizdə. Yəni abort qəbul olunmayandır. Ancaq xüsusi hallarda mən hesab edirəm ki, bu aparıla bilər. Yəni o uşağa təsəvvür edin ki, xəstə uşağa illərlə hökumət onun xüsusi bilirsiniz, xəstəlikləri olan uşaqlar üçün pansiyonatlar var, uşaq evlər var. İllərlə ona xərç çəkilir. Lap tutaq ki, o uşaq 17 yaşına gəldi, çatdı, orada baxıldı və ondan sonra uşaqların gələcək taleyi sual altındadır. Və lap valideyn özü də saxlayanda, valideyn də ömürlük deyil. Mən çox o hadisələri ətrafında görmüşəm. Valideyn ana, ata rəhmətə gedəndən sonra həmin şikəst uşaq evin altında, bir damın altında şizofreniyası, müxtəlif xəstəlikləri olan uşaq, bir damın altında və yaxud əlilliyi olan, orada yaşamağa möhtəcdir. Bu özü çox böyük faciədir. Yəni, mənə elə gəlir ki, cəmiyyətdə elə sağlam uşaq doğulmalıdır. Sonra bunu necə eləyirlər? Məsələn, xromosomların diferensial boyanma üsulu ilə müəyyən etmək olur. Artıq bilirsiniz, deməli, döl ətrafı mayədən götürülüb, insanın genom xəritəsi 2003-cü ildən artıq açıqlanıb və ona görə də hansı xromosomda morfoloji xarici görünüşlə dəyişiklik varsa, ola bilir bir qol olmur, ola bilir müxtəlif forma dəyişikliyi olur. Xromosomun özündə forma dəyişikliyi varsa, deməli onda gen dəyişikliyi də var. Yəni bunu artıq müəyyən eləmək olur. Gen xəritəsi qurulur, öyrənilir. Əgər xromosomda xəritədə müxtəlif uyğunsuzluq varsa, mütləq xəbərdar edilir. Və ona görə də bizdə ailə və nikah xüsusi poliklinikaları var. O genetik konsultasiya mərkəzləri var. Orada xüsusən də bu bilirsiniz ən çox qohum nikahlarda daha çox olur. Biz bioloq kimi bilirik. Ona görə də onun heç bir problemi yoxdur. Qandan analiz verilir. Amniyon mayesindən analiz götürülür. Onun müxtəlif yolları var. Yəni heç bir zərər görmədən və onu müəyyən olunur ki, bu uşaq sağlam doğulacaq və yox. Yəni bunu mənə elə gəlir valideynlər eləməlidir. Sonra müxtəlif görürsünüz hibridlərin köməyindən istifadə edərək monoklonal antitellər adlanır. Yəni İndi təsəvvür edin ki, o gün göstərdilər, mən baxdım, deməli Moskvada idi, uşaq ana bətnində genetik xəstəliklə, çaşmamazlıqla doğulmuşdu. Yəni uşağın ürəyində sağ-sol mədəciklər arasında
sağ sol pay arasında bilirsiniz ki xüsusi ara kəsmə var. O ara kəsmə deşiyi olanda nəticədə qan bir-birinə, arterial venoz qan bir-birinə qarışdıqda o uşaqda fəsadlar yaranır. Elə uşaqda ona deyirlər ürək çatışmazlığı, Rusça deyirlər parok. Elə uşaq parok, yəni çatışmazlıq. Elə uşaq uzun müddət yaşaya bilmir. Baxın, ana bətnində o əməliyyat elədilər. Uşaq ana bətnindədir, embriyon 6 aylıq uşaq idi. Onun bətnində, ananın bətnində həmin klapanı bağladılar və bir əməliyyat da elədilər. Yenə 7 aylıq uşaq idi. Uşağın beynində şiş əmələ gəlmişdi. Və ana bətnində uşağın beynində şişi götürdülər. Elm gör nə qədər inkişaf edir və sonra göstərdilər. Uşaq sağlam da olmuşdu və artıq sağlam uşaq dünyaya gəlmişdi. Elmin, yəni tibbi genetikanın çox böyük əhəmiyyəti vardır. İndi başqa bir məsələdə elmin inkişafı ilə bağlı sənaye biotexnologiyası. Biotexnologiya bildik ki, bioloji yolla müxtəlif maddələrin istehsal edilməsi, xal təsərrüfatı məhsullarının istehsal edilməsidir. Bunun bir qolu əczaçılıq biotexnologiyasıdır. Bax, bütün vaksinlər, fermentlər, insulin, vitaminlər, bütün maddələr, bunlar bioloji parçalanan plastiklər, bunlar hansı antibiotiklər, bunlar hamısı əczaçılıq məqsədi ilədir. Kənd təsərrüfatı biotexnologiyasında bioloji azot fiksasiyası, bilirsiniz ki, azotu bakteriyalar nəzərdə tutulur. Mikrob insektisidlər, yəni mikroblara qarşı maddələrin, pestisidlərin alması, yem preparatları, bioelektronikadır. Bu biosensorlar, biociplərdir, hazırlanır. Xəstə, məsələn, ürəyində aritmiya olan insanlara biociplər yerləşdirilir. O, hər müəyyən bir saniyədən bir ürəyə siqnal verir, ürəyin fəaliyyətini izləyir. Sonra bioenerjidir, bax, müxtəlif tullantı məhsullarından bu dəqiqə çox güclü alternativ enerji məqsədi kimi müxtəlif, deməli, bioqazların istehsalı, yəni müxtəlif çürüntü məhsullarından metan qazının istehsalı, yanacaq kimi, ucuz alkoqolun, müxtəlif maddələrin alınması da bioenerji məqsədi. Biotexnoloji, çirkəb sularının təmizlənməsi çox vacibdir. Biogeotexnologiya, filizlərdə metal hasilatı, kömür mədənlərində metalla mübarizə, neft hasilatının gücləndirilməsi. Bax, indi elə bakteriyalar deməli, sintez olunmuşdur ki, yəni genetik modifikasiya olmuş orqanizmlər kimi onlar neftin istehsalını artıra bilirlər. Göbələklərdən alınan məhsullar, antibiotiklərdir. Bilirsiniz, pensilyumdan alınır, müxtəlif göbələklərdən alınan antibiotiklər var. Fermentlərdir, amilaza, proteaza, selulaza çox böyük əhəmiyyəti var. Üzvü turşulardır, limon turşusu, fumar turşusu. Elə mağazalarda satılan limon turşusu, mən sizə demişəm ki, pensilin göbələyindən alınır sənaye miqyasında. Amin turşulardır. Vitaminlərdir, yem hazırlığında istifadə olunan vitaminlərdir, bitkilərin boy tənzimləyiciləridir, bitkilərin xəstəliklərdən, zərər vericilərdən qorunması üçün alınan preparatlardır. Baxın, bunların hamısı bizim biotexnologiyanın son nailiyyətləridir. Yəni, biz bunların hamısını bilməliyik və bizim məlumatımız olmalıdır. Bizim mühazirələr bugün başa çatır. Yenə sualınız varsa dinləməyə hazıram. Buyurun. Eşidirəm, sualınız var mı uşaqlar? Siz xahiş edirəm, vaxtınız olduqca evdə, indi müəyyən qədər vaxtınız var, dərsə getmirsiniz. Mühazirələri oxuyun, bir-bir, özün üçün aydınlaşdırın və imtihana yaxın təzdən, necə deyim, tələsiyə düşməyin. Qəşəng öyrənin, özünüz üçün sualları aydınlaşdırın
Mən indi uzaq başı, yəqin ki bayramdan sonra bir gün sizinlə bütün sualları bir-bir. Amma mühazirə materialı orada düşünmürəm. İki mühazirə də əlavə olunandan sonra bütün mühazirə materialları sizin əlinizdə var.